Azərbaycan ordusu artıq Şuşadadır. Heç kəsin bundan şübhəsi olmasın. 2 noyabr 2020-ci il tarixinə olan məlumatı sizinlə bölüşürəm və cəbhədə ən son durum nədən ibarətdir, hamısını biləcəksiniz. İlk öncə xahiş edirəm, bu videonu bəyənin ki, daha çox insan bu məlumatlardan xəbərdar olsun. Bəli, Azərbaycan ordusu mütləq şübhəsizdir ki, artıq Şuşadadır. Amma mən dəqiq bilmirəm, Şuşa şəhərindədir, yoxsa yox. Çoxları sual edir ki, artıq neçə gündür ki, Şuşa ətrafında Azərbaycan ordusunun irəlilədiyini biz eşidirik, amma rəsmi məlumat yoxdur. Əziz həm vətənlərim, Şuşa rayondur. Şuşa rayonu bir şəhər və 31 kənddən ibarətdir. Təkcə bir Şuşa şəhərindən ibarət deyil. Azərbaycan ordusu, bəli, Şuşa rayonunun ərazisinə girib artıq və bir neçə kəndlərini də işğaldan azad edibdir və düşmən tərəfi, qondarma rejimin rəhbərinin bir neçə gün öncə Şuşanın mərkəzindən, şəhərindən, o dağın üzərindən kilisədə etdiyi çağırış bəs şəhərdən idi və özü də bildirdi ki, artıq Azərbaycan tərəfi Şuşanın bir neçə kilometrliyindədir. Bu o deməkdir ki, Azərbaycan ordusu Şuşa rayonunun ərazisinə daxil olub. Bundan əvvəl biz Füzulinin, Zəngilanın, Qubadlının, Cəbrayılın, Xocavəndin bu rayonların ərazisinə Azərbaycan ordusunun girdiyini və ən sonda da şəhər mərkəzini ələ keçirdiyini, işğaldan azad etdiyini görmüşdük. Bəziləri bildirirlər ki, artıq Şuşa şəhərinin içərisində döyüşlər gedir. Mən bu barədə dəqiq məlumatlı deyiləm, ona görə də sizə yalan məlumat mən verə bilmərəm. Azad Söz kanalı sizə həmişə doğruları bildirib, sarı mediyadan uzaq olmuşuq. Amma əmin edirəm ki, sizə və bununla bağlı artıq İlham Əliyev 2 noyabr bir qədər əvvəl anonsunu verdi. Türkiyənin keçmiş baş naziri Binəli Yıldırımla danışanda bildirdi ki, artıq bir neçə də kəndlərimiz işğaldan azad olunub və bunun da məlumatını bu gün 2 noyabrda verəcəkdir. Yəqin ki, Şuşanın rayonları, Şuşanın kəndlərindən bir neçəsinin adını çəkə bilər və ən son məlumata görə Daşaltı kəndi və Şuşa kənd istiqamətində döyüşlər gedirdi. Mən dəqiq bilmirəm, bəlkə də oralar artıq işğaldan azad olunubdur. Əgər Daşaltı işğaldan azad olunubsa, deməli Şuşa da işğaldan azad olunmağına saatlar qalıbdır. Bir gün belə yoxdur. Çünki həll edici döyüş olmuşdu. Daşaltı əməliyyatında 1992-ci ildə Azərbaycan ordusu təəssüf ki, orada uğur qazana bilməmişdi. 90 şəhidini vermişdi və nəticədə Şuşanı geri qaytarmaq mümkün olmamışdı. Amma Azərbaycan ordusu bu dəfə daha çox gücə malikdir. Mən Şuşa, Azərbaycan ordusunun əskərlərinin Şuşa rayonuna artıq girdiyi ilə bağlı videoları sizə göstərmək istəyirəm. O əskərlər özləri göstərirlər. Mən yaxından sizə göstərməyəcəm təhlükəsizlik baxımından. Bəlkə də bu videoları siz də görmüşsünüz. Mən səsini baxın, tankın üzərində dayanıb burada yer görür. Bura Şuşadır. Mərkəzə 20 kilometr qalır. Bu Naxçıvan batalyonu. Bunda olanlar hamısı. Nə çovuqla qalır? Baxın, tankın üzərində dayanıb. Demə Eyüb kanadı, Peterburqdan müsəlman. Azərbaycan ordusu əskərləri erməni tankının üzərinə, İravan yazılmış erməni tankının üzərinə çıxıb, yəni tankı ələ keçiriblər. Mən başqa bir video sizə göstərəcəm. Bu Şuşadan erməni əskərlərinin qaçdığını ifadəsidir, göstəricisidir. Bu fake, yalan xəbər deyil, Rusiya mediasının yaydığı, çəkdiyi videodur. Baxın, erməni əskərləri məyus halda Şuşanı tərk edirlər və bunu indi sizə göstərəcəm. Deməli, dünənləri erməni tərəfi də məlumat yaydı ki, artıq taktiki olaraq erməni ordusu, Ermənistan ordusu Xocavənddən geri çəkilir. Biz Xocavənd xəbərini bəlkə də bu günləri eşitdi, şəhərin mərkəzinin işğaldan azad olunması ilə bağlı. Hər dəfəsində erməni tərəfi bildirir ki, taktiki geri çəkilirik. Azərbaycan tərəfi rəsmi şəkildə elan edir ki, bəli, filan ərazini biz işğaldan azad etmişik. Odur ki, gözləyəyim, bir neçə Şuşa kəndləri və Xocavənd kəndləri, bəlkə də Xocavəndin indi
məlumatı gələcək rəsmi şəkildə işğaldan azad olunub, gərək oralar möhkəmlənsin ki, Azərbaycan tərəfi orada möhkəmləndikdən sonra rəsmi olaraq elanını versin. Deməli, Rusiya mediası video çəkib, çox isti, yəni yeni videodur, məyus halda erməni əskərləri. Şadan geri çəkilirlər. Şuşa ətrafındadır bu. Və Rus Azərbaycan ordusunun texnikasının qarşısında aciz qalıblar, etiraf edirlər. Fikir verirsiniz. Döyüş, döyüşdür. Müharibə, müharibə, ancaq texnika fərqlidir. Şuşanı tərk edirlər. Все нормально, с домом меня разбомбили. Разбомбили несколько домов. Гребень этого холма постараться заглянуть. Будут ли по нам работать, не будут. Но вообще над нами кружит беспилотник, это уже хорошо. Əskəri salam deyir. Yəqin ki, ölümünə az qalıbdır. Xatirə salmasını istəyir videonun. Əskərlər gördüyünüz kimi erməni əskərləri məcburi şəkildə piyada getməyə məcbur olurlar. Avtomobillərdən istifadə etmirlər. Çünki Azərbaycan PUA-ları o avtomobilləri məhv edir. 2 noyabr 2020-ci ilin son cəbhədə baş verənlər isə xəbər verilən Müdafiə Nazirliyinin yaydığı ən son rəsmi məlumatlar. Düşmən cəbhənin Zəngilan istiqamətində mövqeylərimizə hücum etməyə cəhd göstərib. Noyabrın 1-də gün ərzində Azərbaycan Ermənistan dövlət sərhədinin Zəngilan rayonu sahəsində Ermənistan silahlı qüvvələri bölmələrimizə hücum etməyə cəhd göstərib. Düşmən bu istiqamətdə bir sıra əlverişli yüksəklikləri ələ keçirmək məqsədi ilə minaatanlardan və müxtəlif iri çaplı silahlardan istifadə etməklə bölmələrimizin mövqeylərini atəşə tutub. Düşmənin hücuma keçmək niyyəti bölmələrimiz tərəfindən vaxtında aşkar edilib və həyata keçirilən uğurlu əməliyyat nəticəsində qarşı tərəf ciddi itkilərə məruz qalıb. Döyüş nəticəsində canlı qüvvə sarıdan 30 ədək itki verən düşmən Ermənistan ərazisində çəkilməyə məcbur edilib. Bölmələrimizin şəxsi heyətinin sayıqlığı nəticəsində mövqələrimizə havadan hücum edən düşmənin Su-25 döyüş təyyarəsi məhv edilib. Müdafiə Nazirliyinin bu rəsmi açıqlamasıdır. Bir düşmən təyyarəsi məhv edilibdir. Düşmən Ağdam və Ağcabədi rayonları arasında Azərbaycan tərəfindən atəşə tutur. Noyabr ayının ikisində bugün saat 6-dan başlayır. Ermənistan silahlı qüvvələri bölmələri Ağdam və Ağcabədi rayonlarının kəndlərini artilleriya atəşinə tutub. Cəbhədə noyabrın ikisində olan son vəziyyət ilə Müdafiə Nazirliyi paylaşıb. Noyabrın birindən biri gün ərzində və ikisində keçən gecə Ermənistan silahlı qüvvələri bölmələri cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqələri və yaşayış məntəqələrini müxtəlif silahların o cümlədən artilleriya və raketlərdən atəşə tutub döyüş əməliyyatları əsasən cəbhənin Ağdam, Xocavənd və Qubadlı istiqamətində davam edibdir. Düşmənə aid olan 4 ədəd BM-21 Qrad yaylım atəşi reaktiv sistemi, 10 ədəd müxtəlif tipli topu, 3 ədəd sursatla dolu yük maşını və 5 ədəd digər avtomobil texnikası məhv edilibdir. Və bir neçə video görüntülər var. Müdafiə Nazirliyi hər dəfəsində yayır və bu video görüntülərdə düşmənin Ermənistan silahlı qüvvələrinə aid olan zirehli texnika və canlı qüvvəsi məhv edilir PUA-lar vasitəsilə. Bu günləri 2 noyabr rəsmi olaraq açıqlanacaqdır. Hansı ərazilər işğaldan azad olunub, Xocavənd çox böyük ehtimalla işğaldan azad olunub. Bəlkə də mən bu videonu paylaşdığım zaman artıq rəsmi məlumat gəlmiş olacaq. Şuşanın mərkəzinə isə az qalıb. Şuşa işğaldan azad olunarsa, əmin olun ki, Xankəndi 10 kilometrliyindədir. Avtomobil yolu 14 kilometrdir. Şuşanın dağ təpəsindən baxarkən Xankəndi aşağıda görünür. Bir neçə topla
Xankəndini ələ keçirmək mümkün ola bilər. Tanrı Azərbaycanı qorusun, Azərbaycan ordusunu qorusun. Sağ olun.